Beynəlxalq Xəzər Neft Qaz sərgisi həm də logistika şirkətləri üçün gözəl bir platformadır. Ən çox da yerli şirkətlər bura maraq göstərirlər ki, bu da sevindici halda. Hazırda yanımda Abşeron Logistika Mərkəzinin marketing departamentinin rəhbəri Elşad Namazov var. Elşad mənim, xoş gördük. Gözəl bir stendiniz var və logistika mərkəzi olaraq burada təmsil olunursunuz. Bir logistika mərkəzinə nə verə bilər bu tip sərgilər? Ümumiyyətcə, onu demək istəyərəm ki, bu Azərbaycanda keçirilən logistika sərgisində biz üçüncü dəfədir iştirak edirik. Səbəb ondan ibarətdir ki, biz 2018-ci ildə mərkəzimiz fəaliyyətə başlamışdır. Mərkəzimiz 65 hektar ərazini əhatə edir və əsasən terminal xidmətləri göstərir və ərazimiz gömrüklü ərazidir və ölkəyə daxil olan və ölkədən belə deyək, xaric olan bütün yüklərin bizdə cəmləşməsi, yəni gömrüklənməsi həyata keçirilir. Bu yüzdən də bu sərgidə iştirak bizim üçün yeni əlaqələr, yeni belə deyək, müqavilələrin bağlanması, yeni əməkdaşlıqlar gətirir və o, özümüz də həm Azərbaycanda keçirilən, həm də xarici ölkələrdə keçirilən sərgilərdə mütəmadi iştirak edirik. Bu səbəbdən də düşünürük ki, bu sərgi də çox maraqlı olacaqdır və digər ölkələrdən də eyni zamanda Azərbaycandan da logistika şirkətləri iştirak edir və burada sıx əməkdaşlıqlar müzakirə edirik və gələcək üçün düşünürük ki, hər bir şirkət üçün faydalı olacaqdır bu sərgi. Düzün, nəticələr barədə danışmaq tezdir, amma maraq nə səviyyədədir, yəni ilkin proqnozlar? Bildiyiniz kimi, bu dəqiqə logistika sektoru ümumiyyətcə bütün dünyada trendə çevrilibdir və bu, belə deyək də, hər bir biznesin ayrılmaz hissəsidir. Bu səbəbdən də düşünürəm ki, Azərbaycan üçün də, yəni bu logistika sərgisi, ümumiyyətcə logistikanın əhəmiyyəti böyükdür. Çünki bütün bizneslərin mütəmadi fəaliyyəti üçün daşımalar, təminat və təchizat zənciri mütləq şərtlərdən biridir. Ona görə düşünürəm ki, Azərbaycan şirkətləri üçün də bu sərgidə inkişaf mərhələsidir və daha da yüksək nəticələr əldə etməyi gözləyirik bu sərgidən. Təşəkkür edirəm, minnətdarım. Gördüyünüz kimi həm də sərgi yerli şirkətlər üçün bir belə deyək, piştaxtar rolunu oynayır. Çünki bunlar bu şirkətlər özlərini burada tanıdılar və bunun sayəsində müxtəlif beynəlxalq şirkətlərlə də əməkdaşlıq üçün ilkin belə deyək, toxumlar artıq burada səpilir. Real izləməyə davam edirik.